Və Azərbaycan Ulduzu 6 musiqi yarışmasının yarım finalçısı Bahar Abbaszadə ilə çıxışları olacaq. Bahar Abbaszadə Polad Bülbüloğlu'nun repertuarından mahnı oxuyacaq və mələklər də onunla bərabər çıxış edəcək. Günel xanım da dəstək olacaq. Allah Günel xanımdan razı olsun. Xoş gördük Baharım, necəsən? Hər birinizi salamlayıram, əziz qonaqlarımız və tamaşaçılarımız. Bugün Ulu Öndərimiz Heydər Əliyevin 103 illiyinə həsr olunmuş tədbirdə iştirak etdiyimə görə çox qürurlanıram. Şəhid anaları qarşısından baş əyirəm və bu tədbiri təşkil edən hər kəsə təşəkkür edirəm. Mavi gözünde ulduzlar yatar, birce bakışın günü oyadar. Gel bakışınla baharı qaytar, kuşlar qayıtsın, qoy qatar qatar. Qulağa sözüme sir açım mən sənə. Baxdın sən üzümə, ot qoydun gözümə, qaynayıb daşmadım mən. Baxdın sən üzümə, mat qaldım özümə, nə üçün çaşmadım mən. Hamı vurulub gözəlliyinə, əsrin olub kim baxsa sənə. Sən baxmasaydın əvvəlcə mənə, mən dönəcəkdim sənin kölgənə. Qulağa sözümə sir açım mən sənə. Baxdın sən üzümə, ot qoydun gözümə, qaynayıb daşmadım mən. Baxdın sən üzümə, mat qaldım özümə, nə üçün çaşmadım mən.
Təşəkkür edirəm. Baharın da mükafatını təqdim edək və xatirə fotosu çəkdirək. Təşəkkür edirəm. Bahar